İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidməti tərəfindən aparılan rəqəmsal transformasiya və vergi xidmətlərinin elektronlaşdırılması prosesinin davamı olaraq, cari ilin mart ayından istifadəyə verilən asan imza şəxsi kabinetinin yaradılması da məqsəd rəqəmsal transformasiya ilə bağlı hökumətin təşəbbüslərini, istifadəçilərin asan imza xidmətinə artan marağını nəzərə almaq, bu xidmətdən istifadəçilər üçün məsafədən və rahat istifadəni təmin etməkdir. Platforma şəffaflıq, elektron mühafizə və elektron təhlükəsizliyi yaxşılaşdırmaqla effektiv idarəçiliyi təmin edir. Virtual köməkçidən telefonlarda, kompüterlərdə, həcmin planşetlərdə istifadə etmək mümkündür. Asan imza şəxsi kabinet vasitəsilə yeni iş və dövlət tipi sertifikatın alınması üçün müraciət edə, özünə məxsus şəxsi tipi sertifikatın müddətinin bitməsinə 30 gün qaldıqda sertifikatın müddətinin uzadılması ilə bağlı müraciət edə, asan imza aidiyətini dəyişdirə, əlavə olaraq cazilələri monitorinq sistemi vasitəsilə tranzaksiyalara nəzarət edə bilər. Asamda şəxsi kabinetə əlavə olunmuş yeni funksionallıqlardan biri icazələrin idarə edilməsi sistemidir ki, bu sistem vasitəsilə məsə və təştat rəhbərləri işçilərinə hər hansı bir xidmət təchizatçısının xidmətindən istifadəyə qadağa qoya bilər və yaxud da icazə verə bilərlər. Bunun əlavə funksionallığa əlavə olunmuş monitorinq sistemi vasitəsilə məsə və təştat rəhbərləri tərəfindən sertifikatlar vasitəsilə xidmət təchizatçılarının sistemlərində aparılmış əməliyyatların son 3 ay üzrə tranzaksiyalarını əldə etmək mümkündür. Bu tip tranzaksiyaların əldə edilməsi təhlükəsizliyin artırılması məqsədini daşıyır və məsələ və təşdit rəhbərləri tərəfindən aparılan əməliyyatların nəzarətli həyata keçirilmək üçün əlavə bir imkan yaradır. Qeyd edək ki, Asan İmza tərəfindən dövlət və özəl qurumlarda təqdim olunan minlərdən artıq elektron xidmətdən istifadə mümkündür. Mobil rəqəmsal imza üçün innovativ xidmətlərin birləşdiyi belə bir şəxsi kabinet unikaldır və indiyə kimi heç yerdə istifadə edilmiyib. Asan İmza texnologiyası gücləndirilmiş elektron rəqəmsal imzanın dünya standartlarına uyğun yaradılıb.